Ahmak canavar. Canavar bərk acımışdı. Neçə gün idi dilinə ət dəymirdi. Çox gəzib dolaşsa da, əlinə bir ov keçmirdi. Axırda meşədən çıxıb kəndə yaxınlaşdı. Arxın qırağındakı qamışlığa girib gizləndi. Az keçmiş, bir quzu hoppana-hoppana arxdan su içməyə gəldi. Suyu içib başını qaldıranda canavarı qarşısında gördü, canavar dedi. Yaxşı keçmisən əlimə. Neçə gündür dilimə ət dəymir. İndi səni yiyib qarnımı yaxşıca doyuraram. Quzu qorxudan titriyə-titriyə dedi. İxtiyar sənindir, canavar lələ, ancaq mənim ətim çox şiddi. İcazə ver gedim, duz, istiyot gətirim, səp ətimin üstünə ləzzətlə ye. Canavar razılıq verdi. Quzu tez təpəni aşıb, bir də qayıtmadı. Canavar çox gözlədi. Sonra yenə özünü qamışlığa verib, güdməyə başladı. Bir də gördü ki, bir qoyun nazlana-nazlana gəlir. Canavar qoyunun yolunu kəsib dedi, Gəl, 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 yaxşı gəlmisən, indicə səni dişimə çəkib parça-parça eləyəcəm. Qoyun yazıq-yazıq dedi, Mən nə deyirəm ki, qurd qağa, yiyirsən ye, ancaq bir xahişim var, izin ver, sonuncu dəfə oynaya-oynaya o təpənin başına çıxıb qayıdım, onda sənin iştahın bir az da açılar, məni lap ləzzətlə yeyərsən. Qoyunun dediyi canavarın ağlına batdı. Qoyun oynaya-oynaya təpəyə çıxdı, gözdən itdi. Canavar yola baxmaqdan yorulub yenə qamışlığa girdi. Az sonra gördü ki, bir camış ağır-ağır suya yaxınlaşır. Canavar gizləndiyi yerdən çıxıb camışın üstünü aldı. Yaxşı əlimə düşmüsən, indi səni elə yeyim ki, elə yeyim ki, bir gönün qalsın, bir boynuzun. Camış özünü yığışdırıb dedi. Ağa canavar, məsləhət sənindir, ancaq mən bütün günü göldə yatmışam, başdan ayağa palçıq içindəyəm, qoy təpənin başına çıxım, orada iri daşlar var, daşa sürtünüm, sürtünüm, üstümün palçığı ovulub tökülsün. Tərtəmiz qayıdım gəlim, məni rahatca ye. Bu söz canavarın xoşuna gəldi. Camış da təpəni aşıb, qayıtmadı. Canavar hirsindən daha qamışlığa girmədi. Eləcə yolu kəsib durdu. Handan hana gördü ki, bir at lovğa-lovğa gəlir. Quyruğunu belinə atıb, gözü ayağının altını görmür. Canavarı görcək at dayanıb, duruxdu. Canavar dedi, Yaxşı keçmisən əlimə. Quzunun da, qoyunun da, camışın da heyfini səndən alacam. At biclik işlətdi. Etirazım yoxdur, qurt qardaş. Ancaq sağ ayağımdakı nalın altında bir kağız var. Onu ünvanına çatdırmalıyam. Əvvəlcə o kağızı götür, sonra məni ye. Nə deyirəm ki? At dal ayağını qaldırdı. Canavar əyilib nala baxmaq istəyəndə, At ona elə təpik vurdu ki, canavar göydə mayallaq vurub yerə dəydi. Handan hana canavarın huşu başına gəldi. Əlindən qaçırdığı şikarları yadına salıb, başına gözünə döydü. Getdin gördün quzu, neyniyirsən istiyotu duzu, ye qalsın quru boynuzu. Getdin gördün qoyun, neyniyirsən oyun moyun, ye qalsın quruca boyun.
Getdin gördün camış neyniyirsən palçığın olmuş, ye canına olsun nur. Getdin gördün at neyniyirsən kağız barat, ye, ye yanında yıxıl yat.